Salam ərz eləyəm əziz dostlara. Bir dənə gözəl dərənin məhvətəsindəyəm. Təbiəti fövqələdədir. Dərənin bu qismətində bir dənə saf daş varımızdır. Bu saf daşın divarəsində bir yekə əndazədə coğan təraşlanıbdır. Təraşı kamilən müşəxxəs və məşhuddur. Əl təraşəsinin rahatçılığından təşxis vermək olar. Coğanlar iki divarada gələklər. Ərzişmənd olaylar. Əgər coğanın əndazəsi piyala və kasa əndazəsində olsa və səxranın divarəsində gəlsə və tək olsa, mühüm əhdaflara işarə eləyər. Bu şişlidə coğanlar, yəni coğanlar iki yekə əndazədə gələklər. Həmantor iki qəblən xidmət üzə ərz eləmişdim. Və ünvanı tablo rahnama təraşlanıymışlar. Və bir dənə xas yeri görsə deyilər. Bu xas yer, məsələn qəl'ə ola bilər, nihayəşgah ola bilər, bir hökuməti yer ola bilər. Gələk məhvətəsində təfsir oluna. Əgər bu səpkidə təraşə qədimi yolların qırağında gəlsə, imkanı çoxdur ki, nihayəşgaha və qəl'iyə işarə eləyə. Vəli həmantor iki müşahidə eləyəsiniz. Dərənin tinində gəlibdir. Və mütməyindən burada yol döyürmüş. Bunun ətrafında heç quna qədimi yolu müşahidə eləməyəm. Bu biz üçün mühüm əhdafı görsədə bilər. Ehtimali vardı ki, hökuməti dəfinəni görsədə və hətta bir dənə yekəbaş adamın məqbərəsini görsədə. Gələk bücürüdə bunu o coğanları görəndən sonra dərəni qəşəh gəzək və xüsus coğanın qabağına sarı və coğanın dalına sarı gələk dəqiqən bərrəsi yoluna. Şayət fikir eləyəsiniz ki, bu casaz imiş ki, təxliyə olunubdur. Vəli bu heç quna casaz deyil. Bu cür yerlərdə casaz gəlsə, mütməyindən nişanəsi də olar. Bu casaz deyil. Bəlkə bir ünvana bir dənə tablo rahnamadır. Dibidə bir miqdar sınıbdır. Təraşəsindən və inki üçün saf daşın üstündə gəlibdir. Bəllənək ki, bizim hədəfimiz mühüm hədəf ola bilər. Əgər coğanın didindən də baxsaq, görəcəyik ki, coğanın açıq tərəfi və bir istilah dəhanəsi o bombəz dəriyə baxır. Vaxtı bu şişlidə coğan bizi bu səpkidə bir dənə bombəz dəriyə hidayət eləsə, ehtimali çoxdur ki, bücür dərilərdə dəfinəmiz və məqbərəmiz ola. Mən özüm də o dərənin içinə keçməmişəm. Vəli bu zaviyədən ki baxıyam, bəzi gözəl təraşələri görəyəm. Məsələn, dərənin bu qismətində bir dənə mükəbi yer görəyəm. Baxız, nəzər üzə qurdaxma ola bilər. Üst qismətində də calib yerlər vardı. Gələk gedəm yoxundan bərrəsi eləyəm. Vəli bu bir dənə fövqəladə gözəldir. Və imkanı vardı ki, bir dənə yekəbaş adamın qurdaxməsi ola.
Məsələn, bu məntəqənin hakiminin məqbərəsi ola. Aşağılarda da gözəl yer varımızdır. Məsələn, bu qismətlərdə 2 dənə köl görsənək və orada bir dənə nemad varımızdır. Gələk onları da yoxundan bərrəsi eləyəm. Gəldim coğanın ruberusuna sarı. Bizim coğanımız o qismətdə gəlibdir və ağzı bu dəriyə sarıdır. O ən tərəfində heç quna xas morid yoxdur. Tüm maşını o üstə park elədim və oradan gəzə-gəzə gəldim. Heç quna xas morid görmədim. Nə qəl'ə görə bildim, nə şaxısə görə bildim və inkinə niyayişgah görə bildim. Pəs bütün coğanlar, ya be istilah tablo rahnumalar, əgər qədim yolun qırağında gəlsələr, Məsirdə ümumi yerə işarə edərlər. Neçə seridə nümunəsini siz üçün göstərmişəm. Bir videomda bunu o coğanı Məsirə qəl'ədə siz üçün göstərmişəm və bir moriddə niyayişgahın Məsirində göstərmişəm. Əgər Məsirə coğanda 7 dənə taxta, ya be istilah 7 dənə coğan olsa, ora məbəd olar. Ya əgər bir peykərə müşahidə eləsəz ki, baxar tərəfi güyə sarıdır, mütməinnən orada bir dənə niyayişgah olacaq. Qəl'ənin saxtarından kamilən müşəxxəs olayım. Pillələrindən və növ sazələrindən qəl'əni təşxis vermək olar. Vaqəən gözəl dərədir. Bir haləti abşarmanəndə orada vardı. Suda tökülüb gələk. Və əgər diqqətli baxsınız, burada da bir insan sərdisi müşahidə eləyəcəksiniz. Başında da bir dənə təxtəsəng vardı. Şayət bu zaviyədən bu sərdis qəşək görsəm bey, üstlərə çıxsam, onu qəşəklər görə bilirik. Pəs o coğanın olmağı və bu nigəhbanın olmağı biz üçün bir mühüm hədəfi görsədək. Nəzər üzə, hədəfimiz qurdaxma ola bilər. Bücür safdaşlar bəzən kətibə olaylar. Vəli görəysiniz ki, bunun üstündə eşquna yazı yoxdur. Aya siz də bəndə ilə həm nəzərsiniz və bura qurdaxma olar. Hətmən kommentlərinizi qoyasınız. Ya hak.